Sən Qurban bəy, Sərdar qardaşım, vaxtı nəzərə alaraq təbii ki, 2 saatı bir canlı yayımdayıq. Biz sizə minnətdarıq vaxt etdiniz. Ancaq mümkünsə əgər bir 3-5 dəqiqə bir Buyurun. mövzu var. Mən onu sizdən soruşmaq istəyərdim. Münasibətinizi bildirərdiniz. Əgər mümkünsə vaxt eləyin. Mən indi ekrana bir şəkil qoydum. Demək o şəkildə nə təsvir olunubdur? Azərbaycan mətbuatının bu iki nümayəndəsinin yaxalarındakı şəkil vətənimiz uğrunda canlarından keçmiş şəhidlərimizin şəkli deyil. Vur zakon şəklidir. Yəni mən mətbuatda qarşıma çıxdı, mən narahat oldum və həm Sərdar Əlibəylinin, həm də Qurban Məmmədovunun fikrini bilmək istəyirdim və xalqın demək lazımdır. Bilmirəm, ola bilsin bəlkə. O şəkili böyütsəz yaxşı olar. Onu yaxşı görə bilmirəm. Onu tam böyüdüm, tamaşaçılar da görsün onda. Azərbaycan mətbuatının bu iki nümayəndəsinin yaxalarındakı. Mən bu şəkilləri dünən efirdə, öz efirimizdə göstərmişdim. Göstərmişdim. Hər halda çox. Söz Sədir Bey. Sədir Bey deyilsin, sonra da mən sözümü deyim, ayrılaq olar mı? Çok harç ederdim. Bu hafta bir Hala fikir istiyordunuz. Rövşen Lençerask öldürülende matbuatta böyle çok böyle hayli küylü bir belə der ki kampanya dedirdi. O zaman ben bir status yazdım ki ey millet ey Azerbaycan halkı bugün yaşayan ziyalısı, ziyasızı, savatsızı, savatsızı bir şeyi hamı yadında saklasın. Bir toplumu ve bir cemiyeti xüsusilə gəncləri oğru dünyasının, kriminal aləmin maraqları yönündə hədəfləndirmək günahdır. Hətta xəyanətdir və nədir, nədir. Ben bu gün de o fikirdeyim ki, bırak ki bu bakı kulidi, Rövşəndi, bunlar o kadar adamlar öldürə öldürə ya öldürə gəlirlər ki, demişsin de bunların özü ölməliydi ve öldü. Ve o daire orada kapandı. Bu ayrı bir hayat, ayrı bir yaxşı olan ola bilərlər, qoça olan ola bilərlər, bu ayrı bir şeydir. Ama cəmiyyətin önündə gedən, cəmiyyətin sözünə hörmət elədiyi, diqqət kəsildiyi insanların, cəmiyyətin özünü, toplumu və xüsusən gəncləri o hədəfdə tərbiyələndirə bilməz, onu hədəf verə bilməz, bu yanlışdır. Ama adamlar da hesab edirlər ki, o doğrudur. Necə ki, Qurban bəy deyir ki, Sərdar bəy dedilər ki, qəbul eləm onu, mən belə düşünürəm. İndi hətta Əvəz bəy, Rauf bəy də bizim dedilərimizi qəbul edə bilər, amma özləri də elə düşünə bilərlər. Ona görə də mən o nə fikirlə niyə oradadır, mən sadəcə hesab eləyirəm ki, adamlar bu məsələdən mütləq sərhədini biləcək. Başın sağ olsun demək olar, bir başsağlığı da yazmaq olar. Ama toplumu ve xüsusən gençliği o yönde hedeflendirmek çok büyük yanlıştır. Onu da ben hesap edelim ki, ağlı başında olanlar etmemelidir. Bu kadar ya. Teşekkür ederim. Teşekkürler Serdar. Buyurun baba. Teşekkürler dostlar. Demek belə de anşaqda. Borcak olmamış kimi uğur olsun. Cinayet aleminin adamları da bizim evlatlarımızdır. Bizim devletimizin vatandaşlarıdır. Biri mənim dostum ola bilər, biri sənin tanışın ola bilər. Onların yasına getməkdə de ayrı hiçbir şey yoxdur. Yenə deyirəm, o cinayət aləminin adamıdır, sən siyasət aləminin adamısın. Ola bilər ki, Sabirabaddan sən mən hikmətlə qoşuydum, rəhmətli hikmətlə. Görüşürsən, sonra verirsən, adam ölübdür, insan da ölübdür, həyatın dəyişir. Bu yasa getmək ayıb deyil. Ayıb olan, mən açıq deyim sizə, gözləmirdim. Mən güman edirəm ki, istər Rauf Arif oğlu, istərsə də Əvəz Zeynallı, etdikləri bu hərəkətə görə Azərbaycan xalqından üz istəyəcəklər mütləq. Çünki bu hərəkət o qədər yanlış bir hərəkətdir ki, yaxanı sən bir cinayətkarın şəklini vurasan, onu da belə reklam edəsən, o dünya üçün, yəni cinayət aləmi üçün və orada da hamı üçün yox, müəyyən qruplar üçün, o adamla yaxşı oğlandı, böyük qardaşdır, o onların dünya görüşüdür, o onların aləmidir. Sən o əxlaqı, o qayda qanunu, bu qaydada reklam edə bilməzsən. Yanlış hərəkəti Sədir bəy dediyi kimi. Çox yanlışdır. Və mən çox təəccübləndim, bilirsiniz nəyə? Əvvəl Zeynalı oradaydı. Əvvəlcədən. Getmişdi, müəyyən işi var yəqin. Təsadüfən bu hadisə baş verdi, getdi onu çəkməyə. Rauf bəy isə deyəsən bu yasda iştirak eləmək üçün gedib ora. Məsələn, mən fikirləşirəm ki, Rauf bəy çəkdi yol xərci.
O da otel xərci, yemək xərci, qalma xərcini. Görürsən, Azərbaycanda hər hansı bir qazi ailəsində, bir şəhid ailəsində versəydi, yaxşı olardı, yoxsa gedib bu cinayətkarın yasında iştirak edib, onu da canlı efirdən. Mən dərsdə gəldim. Açıq deyim, mən yazırdım. Baxdım, hər ikisinin canlı efirinə yazırdım. İraqlarımı bildirmişəm, Azərfilm TV baxın, hamısı oradadır. Və mənə gəldi ki, Rauf Arifoğlu mənim o yazdığımı harada görmədi deyəmirəm. Bir arada istədi ki, səhvi aradan qaldırsınlar. Başladı cavanlara məsləhətlər verməyə, amma artıq gec idi. Yəni bir sən cinayətkarın yaşından xəbər verə bilərsən, bir dünyanın hər yerində belə də Vorokonla kimdir, kifələdə öldürdü, bitdi, getdi. Amma bunu canlı efir verəsən, belə təbliğ eləyəsən bunu. Bu dəhşətli bir şeydir. Azərbaycan mətbuatına bir ləkədir bu hadisə. Mən açıq deyirəm bundan. Güman edirəm ki, hörmətli Rauf bəy də, Əvəz bəy də məni düzgün başa düşəcəklər. Bu məsələdə də öz münasibətlərini bildirəcəklər. Mənim xalqım Mübariz İbrahimovdan öyrənməlidir. Orada bir diqqətlə baxarsınız, bilmirəm, Müsavat TV-də yoxsa Əvəz bəy də bir cavan oğlan müsahibə verir. Bir baxın, cavan 70 uşaqdır, 17-18 yaşı var. Onun orada dediyi sözlərə fikir verin siz. Onun Əvəz bəy deyirsən, Əvəz bəy soruşur ki, burada nə isə, niyə gəlmirsən? Deyir, böyük qardaş, deyir, nə deyir, başlayır danışmağa. Yeni cinayətkarlar ordusu tərbiyə edir ölkəmiz üçün. Əsas vətənlər, cinayətkar həbsxanada oturmalıdır. Yadınızda bir şey saxlayın. Qanunu pozan hər bir adam cəzalandırılmalıdır. Onun üçün şəkilini yaxana vurub, qəhrəman kimi, hətta yeni müsabatı mən bir Instagramda hələ oxudum, yazmışdı ki, bu plankəsin ölümü Azərbaycan xalqına ziyan vurdu. Əsas vətənlər, Rusiya yaşayan Azərbaycanlılar, bir də o gün təbliğ aparır ki, bunların ölümü nə bilim, bizdə bazarları başlı qoydu, millət, əkisi nə danışırsınız? Yaşadığınız ölkələrdə dövlət var, polis var, gedin polisə ərzə verir, xəbər verin, bir erməni nə bilim, tadış əgər, o küsə uşağı gəlib sənə təsir edirsə, birləşin bunu siz o dövün öldürün. Başa, bu nə əxlaq, bu nə? Çox pis bir şeydir, yenə deyirəm, mən qınıyıram, kəskin qınıyıram və güman edirəm ki, Rauf Arifoğlu və Əvəz Zeynəllə hər ikisi o verişlərə görə Azərbaycan xalqından üzr istəməlidirlər. Mən bu fikirdəyim. Təşəkkürlər, minnətlərim, çox sağ olun. Çox sağ olun, Qurban bəy, biz sizə təşəkkür edirik. Bir daha öz adımızdan, izləyicilər adından vaxt ayırdınız, diqqət etdiniz. Çox sağ olun. Var olun, minnətlərim sizə, sağ olun. Bütün tamaşaçılara da buradan təşəkkürümü, minnətlərimi bildirirəm. Sərdar bəy, əgər qalbi dəyimi söz dedimsə, özür istəyirəm. Təşəkkürlər, sağ olun. Hələlik. Sağ olun, hələlik. Sağ olun.